Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Xəbər verildiyi kimi, bugün Ermənistanda uzun müddətdir davam edən daxili ictimai siyasi böhran şəraitində növbədən kənar parlament seçkiləri keçirilir. Parlament seçkilərində bir sıra qanunsuzluqlar qeydə alınıb. Dəyərli izləyicilər, erməni dığaları xəbərlərimizi şikayət edərək YouTube-dan sildirməyə çalışırlar. Dığalara media savaşında da qalib gəlməyimiz üçün videonu bəyənərək bizə dəstək olmanızı xahiş edirik. Belə ki, Paşinyanın yerinə başnazir olmaq istəyən Babacanyan ölümlə üz-üzə qaldı. Ermənistanda Şirinyan Babacanyan Demokrat Alyansı blokunun başnazir vəzifəsində namizədi Arman Babacanyanın avtomobili atəşə tutulub. Maşınıma atəş açıldı. Qatil oğru mafiya üzvləri azadlıqda olanda, üstəlik də seçkidə iştirak edəndə biz bu cür insidentlərdən qaça bilmərik, deyə Babacanyan sosial şəbəkə hesabında yazıb. Ermənistanın keçmiş prezidenti Ermənistan blokunun başnazir postuna namizədi Robert Köçəryan arvadı Bella ilə Yerevandakı səsvermə məntəqələrindən birində səs verib. O, jurnalistlərə layiqli sülh və iqtisadi rifah üçün səs verdiyini bildirib. Seçki məntəqəsindən çıxanda jurnalistlərdən biri ondan qələbəyə inanıb inanmadığını, şansını necə dəyərləndirdiyini soruşub. Bəs siz buna şübhə edirsiniz, Köçəryan cavab verib. Ermənistanda seçki prosesindəki saxtakarlığın görüntüləri yayılıb. Belə ki, görüntülərdə seçicilərə 3 nömrəli bülleteni zərfə qoymaq tapşırılır. Qeyd edək ki, 3 nömrəli bülleten Nikol Paşinyanın Mənim Addımım partiyasına aiddir. Digər məlumatda isə bildirilir ki, Ermənistanın Ararat əyalətində seçki məntəqələrindən birində atışma olub. Bu barədə ölkə polisi məlumat yayıb. Qeyd edilir ki, insident Azataşan kəndindəki seçki məntəqəsində baş verib. Hadisə yerinə operativ qrup göndərilib. Məlumata görə çiçəklənən Ermənistan və Verik partiyalarının üzvləri arasında mübahisə yaranıb. Mübahisə zamanı qaz tapançasından atəş açılıb, silah maddi sübut kimi götürülüb təhqiqat aparılır. Polisin məlumatında bildirilir. Ölkədə sülh və əmin amanlığın olması üçün Ermənistana rəhbər olaraq kimi görürsünüz? Paşinyan yoxsa Köçəryan? Yoxsa ümumiyyətlə hayların bu bölgədən tamamilə kökü kəsilməlidir? Dəyərli izləyicilər, fikirlərinizi bizimlə bölüşməyiniz xahiş olunur. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.